Ukraynaya böyük həcmdə mərmi, qısa mənzilli raketlər və zirehli texnikalar göndərilib. NATO-nun Avropadakı müttəfiq qüvvələrinin Ali Baş Komandanı Kristofor Kavoli, Alyansın Hərbi Komitəsinin sədri ilə birgə mətbuat konfransında bu barədə məlumat verib. O, Rusiya ordusunun Xarkovda irəliləməsinin lokal xarakterli olduğunu, strateji irəliləyiş əldə etmək üçün kifayət qədər imkanlarının olmadığını deyib. O, Ukrayna ordusunun mövqeylərini qoruyacağına əminliyini ifadə edib. Hərbi Komitənin sədri isə Rusiyanın öz müdafiə sənayesi imkanlarını artırmaqda həm Avropanı, həm də Şimali Amerikanı qabaqladığını etiraf edib.